Dəyərli həmvətənlər, şəkildə gördüyünüz bu general leytenant Müdafiə Nazirliyinə yeni təyin olunmuş maddi texniki təminat şöbəsinin rəisi Nizam Osmanovdur. Həmin Nizam Osmanov bugün ordunu yiyib talayanlardan biri. Bu şəkildə gördüyünüz isə Nizam Osmanovun qızı Elya Osmanovadır. Hal-hazırda Amerikada yaşayır. Görürsünüz şəkillərdən gördüyünüz kimi Amerikada kef çatdadır. Atası general leytenant da ordudan pulu talayırlar. Digər o biri məmurlar kimi göndərir qızına. Qızı da görürsünüz ki, Amerikada kef çəkir. Bugün ordumu isə şəhid verir. Heç nə bu qızın zadınadır, nə də atasının zadınadır. Oyan ay millət, Amerikaya göndərirlər pulları. Bəli dostlar, gördünüz ki, general leytenantın qızı Elya Osmanova Amerikaya atasını göndərir. Harca oğlanlardan yiyip, dans edip, bu kimse Azerbaycan anaları gözü yaşlı şekilde. Ne demek onlar dostlar, hakkımızı talep edemeyen de bakın böyle olan memurlar bunları gönderir Amerika'ya, Avrupa'ya, halkan asıl sebepler bakıyla memur ırlakların tarafından alamadır. Bəsdə Azərbaycanın, nə vaxta kimi susacaqsın, nə vaxta kimi sərləyəcəksən bu zirinlərə, oyanmağa vaxtı deyil, aklımız tərəf olur, bağlarımız olur, şəhid olur, bunların heç vezinədirmi? Bu, general leytenantın qızının heç vezinədirmi? Bugün Azərbaycan oğlu, Azərbaycan əskəri şəhid olur, əlbəttə ki, yox, çünki vezlərlə deyil.